Koronavirus pandemiyası səbəbindən turizm sektorundakı böhran hələ də davam edir. Keçən ilin mart ayından etibarən xariciyə gəzməyə getmək istəyənlərin bir çoxu bu arzularını bir müddətliyi dondurmalı olublar. Sərhədi açıq olan ölkələrə gediş-gəlişsə, ancaq qeyri-turizm məqsədi daşıyır. Bu ilin yanvar-fevral aylarında Azərbaycanın cəmi 72 min xarici vətəndaş gəlib ki, bu da ötən illə müqayisədə 5.9 dəfə azdır. Azərbaycandan xariciyə gedən vətəndaşların sayı isə e, yanvar-fevral aylarında cəmi 60 min nəfər olub ki, bu da ötən illə müqayisədə 13.5 dəfə az deməkdir. Bu ilin yanvar-fevral aylarında ölkəmizə gələnlərin 33.3% Rusiya, 28.8% Türkiyə, 14.9% İran 10,4 faizi Gürcüstan vətəndaşları olub. Gələnlərin 94,7 faizini kişilər, 5,3 faizini isə qadınlar təşkil edib. Azərbaycan vətəndaşları daha çox yanvar-fevral aylarında məsəl Türkiyə səfərləri ediblər. Daha çox təxminən yarısına qədər xariciə gedən vətəndaşlarımız Türkiyə istiqamətində gedib, digər istiqamətlər bu ənənəvi istiqamətlərdir. Yəni Rusiyada, İran da, Gürcüstanda da ki daha çox səfərlər oraya edilib. Turizm bu il daha çox daxili turizmi rol alacaq. Gələn ildə heç getmə-gəlmə turizmi 2019-cu ilin templərinə qayıda çətinki qayıdış. Ən optimist proqnozlara görə turizmin bərpası 2023-cü illə nəzərdə tutulub. Qeyd edək ki, ölkəmizə gələn əcnəbilər və vətəndaşlığı olmayan şəxslərin 73 faizi dəmir yolu və avtomobil, 23.2 faizi hava, 3.8 faizi isə dəniz nəqliyyatından istifadə edib. Aynur Kərimli, Elşad Mətləboğlu, Baku TV